İnsanlar bir-birinə nə qədər nifrət eləyə bilər. Həm də tanımadan, sırf milliyyətinə görə, sırf doğulduğu ölkəyə görə. İsveçdə məsələn, paytaxt Stokholmda bir qadın Rusiya səfirliyinin yaxınlığında Ukrayna simvollarını qoparıb yerlən bir eliyib. Bunu da kifayətlənməyən Yevgeniya Denisova adlı Rusiyalı qadın Ukraynalıları geyimləri ilə aşağılayır və təhqir eləyir. Həmin görüntülər var. Baxaq. Zataydı, Dərhal buranı tərk elə. Siz çox çirklisiz. Sən niyə məni çəkirsən? Mənim 70 yaşım var, amma sən Meymuna bənzəyirsən. Sən çox çirkin və qorxlusan. Sən ömrünün axırına kimi kasıb qalacaqsan. Həm kasıb, həm də çirkli. Bax, sən ayağındakı kimi ucuz ayaqqabıda, şalvarda gəzəcəksən ömrünün axırına kimi. Amma mənim ənimdəki isə 25 min koronadır. Yaylığım və çantam da çox bahalıdır. Sən heç bilmirsən ki, mən kiməm. Amma sən çox çirkinsən. Boyun da balacadır, ayaqların da. Yəqin ki, valideynlərini də cırtdandılar. Həmin qadın İsveçin Lernyeşe götürmə şirkətində çalışırdı. Şirkət həmin xanımı artıq işdən azad elib. Mənə görə bunun adı sadəcə milliyyətçilikdir, rasizmdir. Burda söhbət hansısa futbol komandasını azarkeşlik eləməkdən getmir, əortada insan faktoru var. İnsan ölümləri var, uşaq ölümləri var. Adamın gözünü nə dərəcədə qan və nifrət bürüyə bilər axı. Baxın da, sərhədləri yaradan da bizik, sonra o sərhədləri genişləndirmək üçün qan tökəndə bizik. Nə istəyirik bir-birimizdən məlum deyil, belə çox kovudlaşmışıq, bir-birimizi yeyəyəp para gedib çıxacağıq. Bilmirəm.